imtihan suallarının satılması, imtihan suallarının sızdırılması ilə bağlı çox önəmli bir məsələyə toxunuruq. Bilirsiniz, xaricdə təhsillə bağlı müxtəlif imtihan proqramları var. TOEFL-dır, IELTS-dır, CAT-dir. Bunların onlayn şəkildə icra olunur, bilirsiniz. Və burada sualların bir çox hallar sızdırılması olur. Suallar satılırmı? Suallar öncədən həmin imtihan verən şəxslərə necə çatır ki, onlar bunu asanlıqla keçə bilirlər? Artıq bu imtihanı verən uşaqların bəzi ölkələr var ki, onlarda etibar qalmayıb. Deyirlər, 100% hardansa götürüb bunu. Ona görə də bu məsələnin üstünə düşmək lazımdır. Bu günlərdə də belə xəbər yayıldı axı. Bilirsiniz, biz xəbər... Başdan buraxılışın əvvəlində də həmin xəbəri oxudum. İmtihan suallarını sızdıran şəxslər saxlanılıb. Baş prokurorluq bu barədə məlumat da yaydı. Ona görə də biz bu məsələni göz ardı edə bilməzdik. Sujet hazırladıq, təhsil ekspertlərini danışdırdıq. Türkiyənin paytaxtı Ankarada SAT imtihanının suallarını satmaqda şübhəli bilinən 6 nəfər saxlanılıb. Saxlanılan şəxslər sırasında Azərbaycan və İran əsilli vətəndaşların olduğu bildirilir. Sözü gedən şəxslər imtihan suallarını 2-3 min dollara satmaqda şübhəli bilinirlər. Təəssüflər olsun ki, artıq bu beynəlxalq imtihanlara da kənar müdaxilələr müşahidə edilməyə başlayır və bu xüsusən ən çox baş verir Azərbaycanda, Gürcüstanda və Türkiyədə. Dünyanın 201 ölkəsində SAT, IELTS, TOEFL, GMAT imtihanları keçirilir, amma heç birində müdaxilə müşahidə edilmir. Yalnız bu 3 ölkədə son illər ərzində ciddi şəkildə imtihanlara müdaxilə olunur. Ekspert Kamran Əsədov bildirir ki, bu səbəbdən artıq nüfuzlu universitetlər bu ölkələrin imtihan nəticələrinə şübhə ilə yanaşırlar. Bir gün əvvəldən, 2 gün əvvəldən müəllimlər sualları uşaqlara işlədirlər, uşaqlar gedəndə nəticələri yaxşı yazılır. Bu imtihan nəticələri ilə daha çox Türkiyədə müdaxilələr baş verir. Türkiyədə artıq bu imtihan nəticələrinə o qədər etibar yoxdur deyə onlar SAT ilə, IELTS ilə, TOEFL ilə qəbul olan tələbələri eyni imtihan modelində öz universitetlərinin daxilində imtihan edirlər. Bundan başqa onlayn qaydada keçirilən imtihanlarda da şəffaflığın təmin olunması məsələsində müəyyən problemlər üzə çıxır. Onlayn imtihanlarda nə təhlükəsizliyi, nə də məxfiliyin ümumiyyətlə qorunmasından söhbət gedə bilməz. Çünki təhlükəsizliyi qorumaq mümkün deyil. Ona görə ki, imtihan verən adama müəyyən yardımcı vasitələrdən istifadə etməsinə zəmanət yoxdur. Məxfiliyi qorumağa zəmanət yoxdur. Ona görə ki, sualların həqiqətən də onlayn imtihanda sızdırılması ola bilər, hansı ki sistemə yerləşdirilib, həmin sistemi yerləşdirən əməkdaşlar ki, məsələn, bunu sızdıra bilər. Ekspert Elvin Bədirli bildirir ki, bu nəzarət sisteminin mexanizmini yaratmaq qısa müddətdə başa gələ bilməz. Onlayn imtihanları elektron imtihanlardan fərqli olaraq həyata keçirmək bu qədər asan olmuş olsa və nəzərə alsaq ki, 100 mindən yuxarı ümumi istifadəçi buradan istifadə edə bilər. Bunun nəzarət mexanizmini qorumaq olduqca çətindir. Onun üçün ciddi prosedur işlənib hazırlanmalıdır. Təbii ki, bu hallar aradan qalxması üçün yeni bir imtihan modeli var, Duolingo imtihanı. Duolingo imtihanı onlayn qaydada həyata keçirilir və bu imtihanda sizin otaqda sizdən başqa hər hansı bir səs, hər hansı bir hərəkət olarsa, hətta baxışınız belə fərqli olarsa, avtomatik sizin imtihan nəticəniz ləğv edilir. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində imtihan suallarını satan digər 2 şəxs saxlanılıb. Saxlanılan şəxslərin əlbir olaraq külli miqdarda pul vəsaiti qarşılığında Türkiyənin İzmir və İstanbul şəhərlərində yerləşən təhsil mərkəzlərindən sualları qanunsuz əldə etməsinə dair şübhələr müəyyənləşib. Şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir.